Hələ bir yazım var ki, problemlər ölkə. Mən deyəcəm. Hörmətli mətbuat nümayəndələri, hörmətli məhdus ailələri, hamınızı salamlayırıq və dəvətimizi qəbul edib bugünkü toplantıda iştirak etdiyinizə görə hər bir təşəkkürümüzü bildiririk. Və məlumat üçün qeyd edirəm ki, bugünkü tədbir Siyasi Məhdusları Müdafiə Mərkəzi və Məhdus Ailələrinin Koordinasiya Mərkəzinin birgə təşkil etdiyi tədbirdir. Mövzumuz öncədən sizlərə elan olunduğu kimi, son günlər Azərbaycanda həbs yerlərində həyata keçirilən işgəncə halları ilə bağlıdır. Bilirsiniz ki, həbs yerlərində ölkəmizdə həmişə işgəncə halları olub və bununla əlaqədar olaraq biz vaxtaşırı həyəcan təbirləri çalmışıq, vaxtaşırı ehtiraz bəyanatları, sənədləri qəbulləmişik, hesabatlarda bu məqamlar öz əksini tapıb və eyni zamanda təkcə ölkə daxilində deyil, beynəlxalq nüfuzlu təşkilatların hesabatlarında, o cümlədən Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin illik hesabatlarında, Birləşmiş Millətlər Təşkilatının İşgəncələr Əleyhinə Komitəsinin hesabatında, Amnesty International, Freedom House və digər çoxsaylı beynəlxalq təşkilatların hesabatlarında Azərbaycanda həbs və saxlanma yerlərində insanlara qarşı, saxlanılan şəxslərə qarşı həyata keçirilən işgəncələr geniş şəkildə əks olunur. Və mən məlumat üçün qeyd edirəm ki, bizim Siyasi Məhbusları Müdafiə Mərkəzinin hazırladığı hesabatlarda işgəncə halları daha detallı şəkildə göstərilib və eyni zamanda məhbuslara işgəncə verən vəzifəli şəxslərin adlı qara siyahları dərc olunur. Və məlumat üçün bildirim ki, hal-hazırda və bundan əvvəldə bizim hesabatlar həmişə tərcümə olunaraq deməli, sizli və beynəlxalq ictimaiyyətə çatdırılır. Son günlər bayaq qeyd etdiyim kimi, həbs yerlərində işgəncə halları artmaqdadır. Saxlanma yerlərində işgəncə halları daha çox qeyd alınmaqdadır. Xüsusən, qovusdan qapalı həbsxanasında saxlanılan və 20 il müddəti azadlıqdan məhrum edilmiş siyasi məhbus Müsəlman Birliyi Hərəkatının sədri Hacı Talib Bağırzadəyə, Abbas Hüseynə, Cabbar Cabbarlıya qarşı sözün gerçək mənasında son zamanlar misli görünməmiş şəkildə həm fiziki işgəncə tətbiq olunur, həm də psixoloji, mənəvi, deməli, repressiyalar həyata keçirilir. İş o ilə çatdırılıb ki, bir neçədən həbs olunmasına baxmayaraq, ağır, məşəqqətli işgəncələrə məruz qalmasına baxmayaraq, həmişə öz səbrini, təmkinini qoruyub saxlayan Talib Bağırzadə ona qarşı verilən işgəncələrə ehtiraz olaraq özünə xəsarət yetirir. Abbas Hüseyn o vəziyyətə salınır ki, onun əynində olan paltarlar belə deyək ki, sökülüb dağılır. Və o döyülərək gecə saatlarında Qobustan Qapalı Həbsxanasından Bakı İstintaq Təzikxanasına gətirilir müəmmalı şəkildə, orada yenə təzyiqlərə məruz qalır, ailəsi, hətta vəkillə görüşməsinə imkan verilmir və təzdən müəmmalı şəkildə Qobustan Həbsxanasına aparılır. Və bütün bunların başında dayanan yerli səviyyədə Qobustan Qapalı Həbsxanası səviyyəsində Qobustan Qapalı Həbsxanasının rəisi Axtandır Ağayev deyilən bir şəxsdir. O şəxs ki, 2015-ci ildən üzvbəri son 4 ildə bizim tərtib etdiyimiz hesabatlarda onun adı vəzifəli şəxslər ki, var ki, bu bayaq qeyd elədiyim məhbuslara işgəncə verən, o yuxarıda yəni, deməli, gələn şəxslərdən biridir. Amma ona qarşı, onun əməllərindən bağlı indiyənə qədər heç bir tədbir görülmüyor. Çünki bizim apardığımız araşdırmalar da bunu göstərdi. İki gün öncə, mən bilirsiniz ki, bu işgəncə faktlarının yazdığımıza görə, dərc etdiyimizə görə Daxili İşlər Nazirinə çağırıldım. Və orada da mən əmin oldum ki, Axtandır Ağayev kimi şəxslər yüksək səviyyədə himayə olunur ki, bu cür qanunsuzluğa və qeyri-insani hərəkətlərə yol verir. Hesab edirəm ki, ictimaiyyət bu qanunsuzluğa etiraz etməlidir, artıq edirlər də. Çox saylı yazılar, etiraz bəyanatları və mövqelər bildirilib. Bu vandalizm aktı ilə bağlı hamı etirazını deməli bildirir. Və çox sağ olun ki, belə bir toplantı biz buna yığışdıq. Amma çox təəssüf olsun ki, işgəncə halları bununla bitmir. Bu günlər daha geniş şəkildə gedir və bu yaxınlarda məhkəməsi başlamış Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəalları olan
Aqil Əli Məhərrəmli, Qarabağ qazisi Babək Həsənov, Ruslan Nəsirli, keçmiş Gədəbəy rayonunun icra başçısı Salih Rüstəmli və Vidadi Rüstəmlinin məhkəmədə, Bakı Ağır Cinayətlər Məhkəməsində verdiyi ifadələrdən məlum oldu ki, onlara Daxili İşlər Nazirinin Baş Müntəşəkkür Cinayətçilərə Qarşı Mübarizə İdarəsində son illərin ən amansız işgəncələri verilir. Və onlar özləri etiraf edib bildirdilər ki, bandatlar deyilən bu qurumda xüsusi otaqlar var və həmin otaqlarda bunlara işgəncə verilib, həmin otaqlarda bütün deməli, işgəncə aparatları olub. Bir növ bu deməli, otaqlar işgəncə laboratoriyalarını deməli, xatırladır. Təbii ki, biz bunları yazdıq, dedik, hamımız deyirik bunu, çoxumuz deyirik. Burada olanlar da deyir, burada olmayanlar da bunu deyirlər. Və bu son günlərin aparıcı bir mövzusuna çevrilib. Eyni zamanda bizim digər məhbuslara qarşı, həbs yerlərində saxlanılan siyasi məhbuslara qarşı deməli, bu işgəncə halları davam edir. Və acınacaqlı hal odur ki, son zamanlar siyasi məhbuslara qarşı bu işgəncə halları daha çox deməli, intensiv hal almağa başlayıb. Siyasi motivlərlə həbs olunan şəxslərə qarşı işgəncələr daha çox yayılmağa başlayıb. Və bir növ hakimiyyət onun mövqeyi ilə, yürütdüyü siyasətlə barışmayan ictimai siyasi fəalları həbs etməklə işini bitirmir, onları şərləyib həbs etməklə yanaşı, onlara həbs yerlərində işgəncə verib qisas da alır. Eyni zamanda məlum oldu ki, son zamanlar Əfqan Muxtarlıya qarşı deməli, bu hərəkətlər həyata keçirilib. Qiyas İbrahimova qarşı keçirilir, yəqin də anası burada olsa daha ətraflı məlumat verər. Fuad Əhmədliyə qarşı keçirilir və digər şəxslərə qarşı yəni bu hallar intensiv deməli, xarakter alır. Xüsusən bizim gənclərimiz, dindar məhbuslar, xalq cəbhəsi fəalları və digər şəxslər deməli, bu işgəncə aparatının məngənəsində bu günlər hakimiyyət tərəfindən sıxılır. Bizim bu tədbir keçirilməkdə məqsədimiz odur ki, bir daha sizlərlə bir yerdə bu işgəncələrə dur deyə yerli və beynəlxalq ictimaiyyətin diqqətini həbs yerlərində insanlara qarşı, günahsız, dinc insanlara qarşı həyata keçirilən represiyalara, işgəncəyə yönəltməkdir ki, bu tək qanunsuzluq deyil, bu qeyri-insani hərəkətdir və bu hərəkətlərə görə mütləq və mütləq bu hərəkəti edənlər və bu hərəkətin başında dayanıb himayə edən, sifariş edənlər mütləq cəzalarını alacaq. Məhbus ailələrini salamlayıram və bu yaxınlarda inzibati həbsdən çıxan dostlarımızı salamlayıram və Azərbaycanın fədakar, mübariz media məhcubları hamımızı salamlayırıq və bu mübarizədə Azərbaycanın aparıcı fədakar mediasının da xidməti anılmazdır. Hər halda bizim söylədiklərimizi yalnız Azərbaycan cəmiyyətinə deyil, bütün dünyaya çatdırılmasında bu media xüsusilə ağırlıq göstərir. Nə baş verdiyini Azərbaycanda bilməyən yoxdur. Yəni ki, hamı bunun həlli yollarını axtarır. Və hansı vasitələrlə biz bu özbaşınalığı, bu vandalizmi, bu insanlığa qarşı bu qədər represiv və işgəncə aparatını durdura bilərik? Yəni, təbii ki, bu günlərim insanları biz bölünmək istəmirik. Bunlar dindarlardır, bunlar hər hansı bir siyasi partiyə mənsubdurlar və yaxud hər hansı bir vətəndaş cəmiyyətinin üzvləri və yaxud elə öz peşə fəaliyyətlərini həyata keçirən jurnalistlərdir. Fərq eləməz. Yəni, bu günlərim hər hansı bir zülüm varsa, hər hansı bir qanunsuzluq varsa, gəli Azərbaycan cəmiyyəti buna hamılıqla mübarizə aparsın və onda müəyyən bir nəticəyə gəlib çata bilər. Müsəlman Birliyi Hərəkatının məhkəmə prosesində iştirak edənlər yəqinliklə bildilər ki, yəni nə baş verir. Bunu təkrar-təkrar hər dəfə deyil. Amma görünür demək lazımdır. Çünki biz dedikcə, üstünə getdikcə, görürsünüz ki, müəyyən qədər də olsa, cüzi də olsa dəyişikliklər olur. Yəni bu Meyman Hüseynovla əlaqədar məsələ göz önündə oldu. Şəhidlərlə bağlı, şəhidlərə verilən xalq içərisində deyilən bu qampılı məsələsində yəni, müəyyən dəyişikliklər oldu və indi bu məsələdə də əgər bugün Qobustan Qapalı Həbsxanasının rəisi
Avtandil Ağayev çox əminliklə etdiyi cinayətlərə görə cəzasız qalacağını düşünürsə və onu himayə edənlər də axıra qədər bu vəziyyətin davam edəcəyini düşünürsə, çox böyük yanlışlığa yol verirlər. Və buradan da xəbərdarlıq eləmək istəyirik. Olsun ki, Avtandil Ağayev növbəti necə ki, Nardaran hadisələrində olduğu kimi, necə ki, Gəncə hadisələrində olduğu kimi növbəti seçilmiş qurban ola bilər. Və onun adını bugün çox hallandırırlar. Və penitensiyar xidmətin də verdiyi bəyanatda bu açıq-aşkar hiss olunur. Və biz Avtandil Ağayeva qanuna zidd hərəkətlərini, etdikləri işgəncələri durdurmağa çalışırıq. Əks halda, yəni Avtandil Ağayev və onu himayə edənlər düşünməsinlər ki, bunu yenə növbəti bir oyun düzəldib kimlərinsə üstünə ata biləcəklər, kimlərinsə bunda təqsirləndirilə biləcəklər. Və bu dəfələrlə deyilib də yazılıb da. Azərbaycanın hər yerində keçirilən həbslər, bu 19 mitinginə əlaqədar olanlar, dedilər 2800 nəfər iştirak edib. 28 mindən yuxarı adamları zəng ediblər, polislər isə çağırıblar, müəyyən müddətə inzibati qaydada cəzalandırıblar. Amma deyilən rəqəm isə 2800 idi. Bununla əlaqədar olaraq, paralel, mən yenə deyiləm, istər Müsəlman Birliyi Hərəkatının üzvləri olsun, istər buyurlarım Azərbaycan Xalq Cəbhəsinin üzvlərinin Bakı Ağır Cinayətlər Məhkəməsində aparılan məhkəmə prosesi olsun və istər keçmiş cəbhəçi, bu Gədəbərayın icra başçı Salih bəy olsun və onun qardaşı oğlu olsun və bunlara verilən işgəncə mən elə bilirəm ki yəni heç kimin diqqətindən kənarda deyil və bu günlərim bu insanların niyə bu işgəncəyə məruz qoyursunuz sualına hələ bir konkret cavab ala bilməmişik. Əksinə bizim müxtəlif güc strukturlarına dəvət edib hədələmək, təhdidlə yəni, bu yoldan çəkinməklə, özəl, məxsusən mən bunu qeyd edirəm, qoy hamı bilsin, bütün media çatırsın. Məhbus ibadət əhli deyək, çünki dindar kateqori var və yaxud ruhanilərin müdafiə olunması bu güc strukturlarını həddindən artıq qıcıqlandırır. Kimi müdafiə edirsə eləyin, siz bu namaz qılanları, bu ibadət əhli müdafiə eləməyin. Və bu açıq şəkildə baskı var. Dəvət olunanların hamısından soruşurlar. Bir də ki, Azərbaycan Xalq Cəbhəsinə getməyin. Hara gedirsiniz, gedin. Bunun üzvü olmayın. Harada yazılıb bu? Harada ya belə bir qanun var? Və aparılan bu danışıqlar və yaxud fərdi qaydada dəvət ediblər. Sonra, məsələn, bizə ayrı-ayrılıqda da dəvət ediblər. Bakı Şəhər Baş Polis İdarəsinə, Daxili İşlər Nazirliyinə, o bandadır deyilən mütəşəkkil cinayətkarlara qarşı mübarizə idarəsinə. Amma çox təəssüf ki, verilən məlumatlar və orada təqsirlən şəxslərin verdiyi məlumata görə sanki bütün mütəşəkkil cinayətkar dəstə elə o idarədə cəmləşib. Yəni, bütün mütəşəkkil cinayətkar dəstə belə deyək də, çeşitli işgəncə formaları tapıblar insanlara. Bədəni yandırmaq, nə bilim, dırnağı çıxartmaq, mismarlamaq, sonra çarmıxa çəkmək, cəryan bıraxmaq bədənlə. Yəni, bu məsələlər indiyə qədər olub işgəncə faktları, amma indi bunun şiddəti artıb. Buna görə də cəmiyyət mütləq buna adekvat reaksiya verməlidir. Əks təqdirdə, yəni, məsələlərin həlli, əgər qanun müstəvisində öz həllini tapmırsa, onda vətəndaşın da sualı yaranır bu hakimiyyətdə ki, biz bu məsələləri hansı müstəvidə həll eləməliyik, nəzər həll eləməliyik? İndicə biz, gəncə hadisələri zamanı həbs olunan insanların məhkəmə prosesindən gəlirik. Əvvəla məlum deyil ki, gəncədə baş verən hadisəyə görə orada saxlanılan adamlar niyə burada Başqanın təsirəsi yedir? Sabunçu rayonu məhkəməsində niyə aparılır? İkincisi, açıq məhkəmə prosesinə girib özümüzü təqdim edəmişik əvvəldən girəndə də jurnalist vəsiqəsi ilə ki,
biz burada açıq məhkəmə prosesində jurnalist kimi iştirak edirik. Bu Vətən Uğrunda qəzetinin redaktoru Arzu Abdullanı belə zor tətbiq eləməklə 4 dəfə aşağı, yuxarı belə deyək də ona aparmaq deməz elə sürmək deyərlər ki, yəni siz burada qeydiyyat apara bilməlisiniz, vəsiqələrinizi təhvil verməlisiniz və vətəndaş kimi oturmalısınız. Hakimə müraciət elədim ki, yəni bu nə qədər doğrudur bu prosesdə iştirak eləmək. Hakim qanunun, yalnız qanun çərçivəsində hərəkət eləməli hakim qoçu kimi davranır, deyir, elə eləməyin ki, çıxardaq sizi bu zaldan, oturmuşsunuz oturun da, qulaq asırsınız da, baxırsınız da, jurnalist kimi burada iştirak eləyə bilmərsiniz. Çox qəribədir. Və bunlara da hökumət tərəfindən təyin olunmuş vəkillər, elə bil ki, bunların hansısa bir məclisə ziyafətə dəvət ediblər. Orada elə bir, yəni bu heç orada ən ağır maddələrlə ittiham olunanların güya taleyi burada həll olunmur. Bunlar sadəcə olaraq gəliblər burada. Məhtərəm hakim, üzr istəyirəm, bağışlayın. Sizin ixtiyarınıza buraxır, sizin yəni nə cür deyirsiniz, onu qəbul edirik. Bu başa düşə bilmədim ki, yəni belə bir məhkəmə prosesində təsəvvür edin. Və orada demək şahidlər dəvət olunub, istisnasız olaraq. Bütün şahidlər haradan götürülməyindən nasıl olmayaraq, inzibati qaydada, özləri deyil, şahidlərini hamı bir-bir soruşmuşam. 20, 25, 30 günlük həbs yatıblar və indi təsəvvür edin ki, hələ Bakıda belə edirlərsə, bir qədər bu mərkəzdən uzaq Gəncədə görün, hansı vasitələrlə bunlardan demək ifadələr aldım. Bunların hamısına demək represiv metodlarla, fiziki, mənəvi işgəncələrlə, yəni bu adamlardan demək ifadələr alıblar və bu ifadələrə görə də bu günlər bu adamları orada yəni mühakimə edirlər. Yəni demək mənim özümə bildirirlər ki, siz yazdığınızın birində demişsiniz ki, birisi Avtandil Ağayevin qulağına Elmar Vəliyevin talihini pıçıldasın. Bu nə deməkdir? Bu ona qarşı müəyyən bir qəsdir filan. Biz heç kimə qəsd etmirik və o düşüncədə deyilik, o fikirdə deyilik. Bizim ictimai təpkimizdir, etirazımızdır qanun şəklində və biz bunları bildiririk. Son gündə Avtandil Ağayevə qarşı olanlarla bağlı daha çox göyə bu dırnaq içində sui-qəsdin təşkilində adı hallanan şəxslərdən də biri hörmətli Zümrüt xanımdır və bununla bağlı penitensiyar xidmətin açıqlaması da olmuşdur. Və eyni zamanda bütün siyasi məhbusların hüquqlarının müdafiəsində fəal iştirak edən, xüsusən də bu dini camiyanı təmsil edənlərlə bağlı daha çox fikirlərini yazan, paylaşan, bölüşən şəxslərdən biri Zümrüt xanımdır. Mən sözü Zümrüt xanıma vermək istəyirəm və eyni zamanda ümidvaram o geniş bu şəkildə məlumatlandıracaq sizi. Amma sonda başlanırda mən bir nisbi xətəyə yol vermişdim, onu xatırlatmaq və düzəltmək istəyirəm ki, çıxış etmək istəyənlər çoxdur burada, çox dəyərli insanlar var burada. Ona görə gəlin vaxtı elə səmələri görəyin ki, hamıya öz ürək sözlərini demək üçün vaxt imkanımız olsun. Problem yox, danışmaq. Sağ olun, təşəkkür edirəm. Reqlamentə həmişə ilə mənə satanda yada düşür deyə. Həkimiz seçəndə. Nəysə, oradan başlayaq ki, elə Oktay bəyin dediyi son fikirdən başlayaq ki, əslində Avtandil Ağayevi biz müəyyən edək ki, çox böyük görməyə başlamışıq. Avtandil Ağayev əslində bir qovuzdan həbsxanasının rəisidir, amma Azərbaycan özü bir həbsxanadırsa, bu həbsxananın rəisinin kim olduğunu biz hamımız yaxşı bilirik və o kiçik həbsxanalara rəisliyə eləyənlərə təlimatların da haradan necə gəldiyini də hamımıza bəllidir. Və buradan da mən o Avtandil Ağayevin həyatində sui-qəsd olacağından narahat olan o həmkarlarına, dostlarına bildirim ki, mənim kiməsə sui-qəsd planlamaq və yaxud da belə bir yəni yazılarımın altında belə bir şeylə bağlı hər hansı bir niyyətim yoxdur. Və hətta onu da buradan deyirəm ki, Avtandil Ağayevlə bağlı olan yazının altında bir qədər söyüşlər, təhqirlər yazılmışdı. Mən o yazıları, təhqirləri sildim, açığı bunu tam şəkildə, açıq şəkildə deyirəm ki, bunu Avtandil Ağayevə eləməmişəm bu silmələri. Çünki mən həmişə öz yazılarımın altında çalışıram ki, qeyri-etik ifadələr olmasın, bunu həm də özümə qarşı bir sağlıqsızlıq kimi dəyərləndirirəm və ona görə də o qatı söyüşləri oradan silmişəm. Digərlərindən də xəbərim yoxdur, mən dünən də yazmışdım ki, mən
Paştalyon və yaxud da POTS müdürü işləmirəm, ona hansı məktubun göndərilməsindən də xəbərim yoxdur ki, belə bir məktubun da göndəriləsinə heç inanmıram. Çünki biz Azərbaycan hakimiyyətinin hər dəfə belə hiləgər, o necə deyilər, məşqirli planlar həyata keçirəndə hər dəfə bunun sonunda nə qədər boşluqlar olduğunu, nə qədər boş uydurma olduğunu həmişə görmüşük, yəqin ki, bu dəfə də eyni proses olacaq. Mən qısa olaraq bir şey deyim. Ümumiyyətlə, son dövrlər nəyə görə Nardaran hadisələrinə bağlı tutulmuş insanlara qarşı birdən-birə bu aqressiya oldu. Bunun mahiyyəti nədən ibarətdir? Məsələn, mən son dövrlər, biz həmişə fakt üzərində dururuq, onun mahiyyəti üzərində biraz az dururuq ki, nədən birdən-birə artıq ömürlərinin 20 il oğrayacaqlarını düşündüyü adamlara qarşı birdən-birə niyə bu aqressiya, nə baş verdi? Mən bunun bu mahiyyətini özlüyümdə düşünəndə belə qərar gəldim ki, iki faktor ola bilər. Birincisi, bilirsiniz ki, Avropa və bütövlükdə, yəni dünya artıq Azərbaycan hakimiyyətinin bu barbar siyasəti ilə əvvəl kimi tolerant davranmaq istəmir və sərt bəyanatlar, sərt müzakirələr aparır. Görünür ki, Azərbaycan hakimiyyəti də qarşıda bu templə getdikdə bütün siyasi məhbusların azadlığa buraxılması məsələsinin qaçmaz olduğunu düşünür və bunun qarşısını almaq üçün mən özlüyümdə düşünürəm ki, Talib Bağırzadə ilə yenidən bir cinayət işi açmaq kimi bir çirkli bir plan həyata keçirmək istəyir. Biz bunu bilirsiniz, düşünə bilərsiniz ki, həbsdə olan bir adama təkrar bunu necə edəcək, amma Gəncə hadisələrində biz Firudin Cəlilov idi də, səhv etmirəmsə, adam Zeynalov. Adam 9 aydı həbsdə idi, amma Yuni Səfərovə qoyulan eyni maddələri ona da qoyub, bu içəridə olan adamı Gəncə hadisələrində günahlandırıb eyni maddələrlə, hətta deyəsən ölüm maddəsilə belə, yəni süqayətlə, təşəbbüslə belə cinayətə, təkrar cinayətə işinə cəlb ediblər. Yəni bu nümunə varkən, mənə elə gəlir ki, Azərbaycan hakimiyyətinin həm də məhkəmə planlarından biri ola bilər ki, Talib Bağırzadə ilə yenidən cinayət işi açsın və bu yayındırma prosesi ömürlüklə mi, ya yenidən cinayət işi üstündə olan bir adam üçün bu süründürməçiliklə o buraxma məsələsində, azad etmə məsələsindən yayılma məsələsi ola bilər. İkinci bir şey, bu Avtandil Ağayevlə bağlı bu suiqəst planlarının ortalığa atılması məsələsi. Bunun hər kəs cəfəngiyyət olduğunu bilir. Biz hətta Nardaran hadisələrində özlərinin məşkirli planını həyata keçirmək üçün iki polisini belə güdaza vermiş bir hakimiyyətlə, belə bir xislətə sahib olan hakimiyyətlə üzbəyüzük. Belə olan halda yəqin ki, bu da mümkündür ki, bu oyundur. Ümid edək ki, onlar Avtandilə öz dostlarına, yeyib içdiyi dostlarına necə deyirlər, suiqəst eləməyəcəklər bu dəfə. Amma çox qəribədir ki, Talib Bağırzadə görünür, çox uzaq görən adammış. O ailəsi, indi xanımı buradadır, danışanda mənə o dedi ki, deyir ki, bunlar axırda Avtandil Ağayevi də öldürəcəklər, onun da atacaqlar bizim üstümüzə. Və bu azadlıq qəzetində, mediada gedən yazılarda bu öz əksini tapıb. Görünür ki, o adam orada ona olan o aqressiyadan düşünüb, necə biz indi bunu düşünürük, o da düşünüb bu nəticəyə gəlib ki, oradan da bunlar bunu da eləyə bilərlər. Və bugün artıq biz görürsünüz ki, o Talib bəyin uzaq görəliyinə olan onların məkirinin hara qədər işlə biləcəyinin artıq epizodlarını görməkdəyik. Başqa bir məsələ. Bugün bilirsiniz ki, Nardaran hadisələri, ümumiyyətlə son dönəmlərin ən qanlı hadisələr olub, reqlamenti unutmayacağım Oktay bəy. Bilirsiniz, Talib Bağırzadədir, Abbas Hüseyindir, Cabbar, bunlar Qobustan həbsxanasındadır və müəyyən mənada o qanunların bitdiyi yerdə bizim onlara əlimiz çatmır indiki halda. Bilirik ki, 8 gündür Talib Bağırzadə azadlıq edir, 5 gündür Abbas Hüseyin azadlıq edir, üzr istəyirəm. Amma Cabbarla bağlı bizim hər hansı bir məlumatımız yoxdur, ola bilsin. Bəlkə o da acılıq edir, çünki o da həmkarlarını acılıq edir, dostlarını acılıq edəcəyini biləcəyi halda əgər xəbər varsa, inanmıram ki, o da bunu etməsin. Amma biz bu haqda dəqiq məlumata sahib olmadığımıza görə təbii ki, faktlara əsaslanmaq lazımdır. Ona görə belə bir şeyi hələ yayınlamamışıq, açıqlama olmayıb mətbuatda. Bilirsiniz, dindar məhbuslara qarşı Azərbaycan hakimiyyətinin xüsusi bir aqressiyası var. Bunun da səbəbləri artıq 3 ilə yaxındır ki, danışılır. Amma biz və yax təmkarlarından dedik, təkcə Talib, Abbas və Cabbar deyil. Bax, bugün Əbülfəz Bünyadovun özünə də əslində bir işkəncə həyata keçirilir. Şikəst adam, heç kimin baxmadığı bir palataya atılıb, ona orada xəstələr baxır və o xəstələr də özləri xəstə olduğu üçün heç ona öz yeməyini belə yiyə bilməyən bir adamı məhsus, deməli, palatada, necə deyərlər, işkəncə altında damla-damla hər gün öldürürlər. Bunun özü də işkəncədir və biz bunu da diqqətdən qaçırmamalıyıq.
Əhsən Nuruzadə ilə bağlı mən valideynləri ilə danışmışdım. Əhsən Nuruzadə mən indi hələ bu gün görüşdüm Zeynəb ana ilə. Amma soruşa bilmədim. Təsəvvürə gətirin 6-cı zona köçürülüb bu adam. 15 gündən yuxarıdır ki, karantindən çıxarılmayıb. Yəni bu köçürülmədir. Daxili qaydalar ən azından və son günlərdə evə zəng eləyə bilmir. Və üstəlik də bu adam oradan gələrkən aclığı dayandırmayıb, ac gəlib. Aclıqdan çıxmış adamı karantinə salıblar, heç bir yemək də qəbul etmirlər doğru dürüst. Və belə bir halda o adam o şəraitdə saxlanılır, ailəsi ilə də son bir dəfə səhv etmirəmsə, çox qısa şəkildə 2-3 dəqiqəyə danışıb. Bunun özü də işgəncədir, biz bunu da nəzərdən qaçırmamalıyıq. Qiyasla bəğlı dünən anası məlumat verdi ki, ona hansı şərtlərdə orada, hansı kobud rəftarlar olunur, biz bunu unutmamalıyıq. Fuad Əhmədli ilə bağlı Zəfər bəy bir qədər mütəvazi yanaşsa da həyəcanlı təbirlər var. Əfqan Muxtarlı ilə bağlı. Yəni, bütün bunlar onu göstərir ki, biz və dünya Azərbaycan hakimiyyətinin mahiyyətini hala tək dəyərləndirə bilmir. Biz oturmuşuq, tutaq ki, yaxud da biz oturmuşuq, bütövbdə dünya yəqin oturub martda Azərbaycan hakimiyyətinin əf fərmanı imzalacağını gözləyir. Amma əf fərmanı imzalamağa hazır olan bir hakimiyyət belə bir vəhşətin altına qol qoyur. Bunun, bunlar görünür ki, öz xislətindən əl çəkmək istəmirlər. Sona qədər, dibə qədər getmək istəyirlər. Burada təbii ki, qısa şəkildə mən bunları dedim və bir şey demək istəyirəm. Azərbaycanda son dövrlər elə hadisələr elə artan xətt üzrə gedir ki, təsəvvürünüzə gətirin. 19-cu ilin statistikasına baxın, yanvar ayından bu günə qədər. 33 nəfər cəhbətçi, bunun içində 2 nəfər də realçı var, səhv etmirəmsə. Bu, mehman hadisələri ilə bağlı olan Ərəfədə həbs olunub. 14 nəfər cərmələnib. 188 nəfər polis bölmələrinə çağırılıb. Sonra qəribə bir necə deyirlər, dırnaq arası üzvara bunların bitir şeyi yaranıb adəti. Artıq jurnalistlərə də Nurlan bizləndir burada. Nurlan İsmail. Düzdə kimlər vardı? İçin Nəhimzadə həbs olunub, cərmələnib buraxılıb. Bəli. Və Mete, Mete bəy düzdür, jurnalist deyil. Bəli, jurnalist deyil, gənc fəaldır. Yəni mənim deməyim odur ki, Nurlan və İsmail və Nurlanın dediyi, bunlar artıq jurnalistlər. Bunlar o aksiyalarda jurnalist kimi fəaliyyətini həyata keçirərkən Əfqan Sadıqov. Bəli, Əfqan Sadıqov, üzr istəyirəm. Bunlar adi Əfqan Sadıqov səhv etmirəmsə şeydə buraxılıb, şəhidlərlə bağlı olmuşdur. Yanvarın içində son. Bəli, bəli. Yəni deməyim odur ki, artıq Azərbaycan hakimiyyəti jurnalistləri də o bilirsiniz, müharibə şəraitində təcili yardım maşınlarına belə toxunmurlar. Bu necə deyir? Başınızı başınızı. Təşəkkür bildirirəm. Hər biriniz əziyyət çəkib dəyər vaxtınızı ayırıb burada iştirak edirsiniz. Mən onu bildirmək istəyirəm ki, Hacı Ali orada həbsxanada bu 3 il müddətinə onun əziyyətləri olmuşsa, o bizi narahat etməməkdən təri hər dəqiqə deməzdi. Yəni 6 aydan bir ailə görüşü olanda onu da bizə çatdıra, yəni soruşsam onu da deyirdi. Yoxsa belə oradakı şəraiti ilə onu incitməklə bağlı bizə bildirməz. Dekabrın sonları idi. Mən xarici medialardan birinə müsahibə verdim. Orada soruşdular məndən ki, yəni Hacı Talehin orada şəraiti necədir, görüş necədir, zəng necədir. Mən tam məlumatsız olduğum üçün yenə deyirəm, Hacı bizə tam məlumat vermirdi narahatçılığımı, nigarançılığı. Ona görə hər şeyi normal deyirdim ki, yəni normaldır, zəng normal, görüş normal. Yəqin ki, bu Axtandil Ağayevin agah olubdur, bu onun vicdanını sızladı. Narahat olub ki, yox, mən niyə xaricdə normal insan kimi, vicdanlı insan kimi tanınmalıyam? Ona görə üstündən 4-5 gün keçər-keçməz başladı orada Hacı Talehi, Cabbar Abbası incitməyə. Mən dekabrın elə sonları müsahibədən biraz sonra ölkədən çıxmışdım, xaricdəydim. Talehi ilə danışmışdım 20, dekabrın 27-si. Sonra zəng etməli idi ayın 1-i. Həmin günü ona zəngə icazə vermədilər. Evlə əlaqə saxladım, evə də zəng eləməmişlər. Yəni, bilirsiniz ki, Taliyə Bağırova yalnız bir zəngə icazə verilir. Yəni, həm mənə, həm atasına və yaxud başqa birilərinə zəng eləyə bilməz, yalnız bir nömrəyə zəng eləyə bilər. Həmin də vaxt zəngə icazə verməyiblər, 5-ci gün zəng eləmişdir.
Və bu insan orada necə narahatçılıq görübsə, yəni deyirəm, onun anası xəstədir, o hər dəqiqə narahatçılığı bildirmir. O anasına bildirmişdi ki, məndə xəsarət izləri var, burada məni hər birimizi incidirlər. Ondan sonra biz Qızılxaça da müraciət elədik. Qızılxaç gedib baş çəkmişdi onlara. Bir də mediada vurğulanır ki, Hacı Talib, yəni oradakı əziyyətlərə görə özünə xəsarət yetiribdi. Mən onu bildirmək istəyirəm ki, məhkəməsi, Hacı Talibin 6 ay məhkəməsi gedib, yəni orada iştirak edən hər kəs bilir, Hacı Talib özü də çıxışlarında orada qeyd eləmişdir. Ona bandatdildə, yəni günlərlə ağla sığmaz işgəncələr verilib. Hətta orada, səhv etmirəmsə, müstəntiq özü də etiraf edib ki, yəni SSRİ vaxtında belə ruhanilərə bu dərəcədə əziyyət işgəncə verilmir. Siz yəni o dərəcədə Talib Ağrova işgəncə verirsiniz, bəsdirin. Yəni bu insan bandatdildən çıxıb, bandatdildə o zülümlərə, özü orada özünə xəsarət yetirməyibsə, əlbəttə ki, bu Qobustanda yəni özü özünə, özünə görə xəsarət yetirməyəcək. O, oradakı Abbasa, Cabbara olunan əziyyətlərə görə xəsarətləri yetirmişdi. Və o, Talib Ağurov yanvarın biri, ikisi bu radələrdə hər dəfə zəng eləyəndə xəbərdarlıq edirdi. Sanki susqunluq idi, ətrafda susqunluq var idi. Hacı Talibə olan əziyyətlərə sanki ətrafda susurdu. Ona hər dəfə də Talib deyirdi, əgər bu əziyyətlərə son qoyulmasa, mən acılıq edəcəm, mən acılıq edəcəm, müddətsiz acılığa başlayacaq. Və Talib Ağrov sonuncu zəngində Cabbar Cabbarovu, Avtandil Ağayev özü şəxsən Dubinka ilə çox pis üzündən vurub çənəsini sındırdığını demişdi. Amma bu heç bir yanda bilinməmişdi. Talib Ağrov və ondan sonra da görüb ki, yenə də əziyyətlər davam edir və bizim aldığımız məlumata görə o acılıq aksiyasına başlayıbdı. Bir dəfə vəkil gedib Talib ilə görüşmək istəyib, rəis Avtandil özü çıxıb, deyib, Talib acılıq eləmir, narahat olmayın. O yaxşıdır, sadəcə yanda otaqda qalan insana görə etiraz edir. Sonra birinci gün, bu həftənin birinci günü Talib Bağırovun atası və mənim atam getdilər Avtandil Ağayevin özünün qəbuluna ki, bəs bu nə məsələdir, niyə incidirsiniz uşaqları? Deyim, siyasətdən istifadə eləyib, onları qəbul eləmişdi, çox xoş da qəbul eləmişdi, sanki bilmirəm, haradasa bəli sayda dəvət gətirilmişdi. Yəni, çox xoş qarşılamışdı. Babasının canına and içib ki, mən Taliyə əl vurmamışam. Biz sanki iddia edirik ki, sən Taliyə döymüsən. Yəni, ona əziyyət eləmək, yalnız cismə əziyyət eləməkdən ibarətdirmək. Bu insanın qoluna sən hər dəfə Qobustanın binasına düşəndə, vəkillə görüşəndə və yaxud hansısa təşkilatla görüşməyə gedəndə aşağıda qandalı vurulur məhbuslara. Sən bu insanın otağına daxil olub otaqda qandalı tətbiq edirsən. Köhnə və qanlı qandalı və çox sıx bağlayırsınız qangren dərəcəsinə. Soruşduqda da deyirsən, buradakı işçilərə xəsarət yetirərsən. Sanki çox qəddar, cinayətkar bir insandır, oradakı işçilərə də xəsarət yetirəcəkdir. Valideynləri çox xoş qarşılamışdı. Yəni, söyləmişdi ki, Talib burada olan qanunlara riayət etmir. Yəni, o problemlər ona görə irəli gəlir. O qanunlarda hansı qanunlardır? Talib Ağrov hər dəfə etiraz edir, mən ailəmlə danışıram, niyə siz mənim yanımda oturursunuz? Hər dəfə bütün məhkumlar ailə ilə danışdıqda tam yanında oranın işçiləri otururlar. Onsuz da hər bir kəsə, hər birimizə məlumdur ki, ikinci xəttdə qulaq asılır. Yəni bizim bütün zənglərdə ikinci xəttdə dinlənilir. Sizin dinləməyinizə ehtiyac var mı? Yəni, bir daha da məhkumları orada narahat edib yanında oturursunuz. Və digər belə bir məsələlər. Rəhimə ana harasa müraciət etdikdə, Rəhimə ana müraciət edəkdə deyirlər ki, Abbasa qol qanat verən, Abbasa orada sakit dayanmağa qoymayan Talibdir. Talib də valideynlərinə orada deyiblər ki, Talibi sakit dayanmağa qoymayan Abbasdır. Bunları bir koridora gətirib salıblar.
Bu yəqin ki, Avtandil Ağayev özü bütün kimsə gözünün qarşısında öldürülsə ona etiraz eləməz. Sanki sus ləzzət alar. Bunun belə istədiyi kimi, bunu əgər belə qəbul edirsə, bu istəyir ki, Talib Bağırov da, digər insanlar, digər məhkumlar da bunu belə qəbul eləsin. Talib Bağırov, Cabbar Cabbarov, Abbas Hüseyin bir koridorda, bunlar Abbas Hüseyini, Cabbar Cabbarovu ölümünə döyüb, aparırlar və deyirlər ki, sən Talib, oradan sakit dur, sən səsini çıxarma. Və bu bunları döydüyümüzü sən çölə məlumatı vermə. Bunlar bunu istəyir, bunlar bu qanunu nəzərdə tuturlar ki, Talib yəni bu qanunlara riayət etmir. Talib Bağırov özü dəfələrlə qeyd edib, iki dəfə penitensiyar xidmət gedib onu qəbul edib, hər ikisində də Mehman Sadıqov təksib edib ki, orada heç nə problem yoxdur, sakitçilikdir. Hətta Talib özü şikayətlərini deyib, amma çıxıb təksib ediblər. Mən bir gün penitensiyarda, yəni xahişə, minnətə heç nəyə getməmişdim. Sadəcə getmişdim, bir sualım var idi. Penitensiyar xidmətə getdim, mən sual verdim ki, Avtandil Ağayev, bu tapşırığı kimdən alır? Yəni, əgər bütün türmələr sizin nəzarətiniz altındadırsa, əgər bütün türmələrə, bütün rəislərə siz nəzarət edirsinizsə, bəs Avtandil Ağayev bu əmirləri kimdən alır bu məhkumlara, bu insanlara belə zülm edir? Dedilər, sən ünvanı səhv salmışsan. Bilmirəm, hansı ünvana gedim, o sualı hansı ünvandan alım. Yəni, mənə orada dedilər, sən ünvanı səhv salıb gəlmişsən. Talib Bağırov penitensiyar gəlib Talib Bağırovu qəbul edib, bütün şikayətləri deyib, təksib etməkdən əlavə səhəri günü Pərviz adlı bir şəxs, oranın işçisi, yəni bütün məhkumların demək olar qanına əli batmış bir insanı göndəriblər. Həbsxanada olanlar bilir, yəni hər gün sayırlar, həmin insan gəlib çox aqressiv şəkildə, yəni Talib provokasiyaya çəkmək niyyəti ilə onu gəlib yoxlayıb. Səhəri günü bu zəngi dedi, ondan sonra da yəni Talib Bağırov zəng eləməyibdi. Valideynlər görüşündə olanda Avtandil Ağayev deyib, Talib acılıq eləmir. Bilirsinizmi, niyə zəng eləmir? Talib Bağırov yanındakı insana, yəni otağına bir nəfər qoymuşuq, ona etiraz eləyir. Niyə etiraz eləyir? Hər bir bizdən də çox üzr istəyirəm, Avtandil Ağayevin dediyidir. Deyir, yanımdakı xoruluyur, mən onun səsindən yata bilmirəm. Ona görə mən etiraz eləyirəm, onu yadımdan çıxardım. Sanki Hacı Talib Bodrumda istirahətdə, hansısa adada istirahətdədir, kimisə xorulsun, onunla rahat edəcək. Bəs yaxşı, otaq yoldaşını yandıran insanı otağına salmışdınız. Onda niyə belə etirazlar eləmirdi? Bir dənə xorultuya görə belə etiraz edəcək, bütün hər bir kəsini narahat edəcək, zəngdən imtina mı edəcək Talib? Deyirlər Talib Bağırova, yəni burada yaxşı şəraitlər yaradılır. Üç aydan bir biz ailə qısa görüşə gedirik, iki qat raşıq qaynan və çox ciddi də yoxlanış olur. İlk dəfə idi mən gedirdim, bilmirdim yəqin ki, burada belə olur yoxlanış və yəqin ki, yaxından görüş veriləcək ki, bu dərəcədə məni yoxlayırlar. Sonra gördüm yarım metr, bir metr məsafə iki raşotkan arasında və raşotkalar iki qat raşotkadan ibarətdir. Oradan biz nə keçirəcəyini, yiyəcəyi onu mən bilmədim. Xanımdan da soruşdum, dedi, bizə bu tapşırılıbdır, biz də bunu eləyirik. Orada əksər məhbuslara yeməyini pişirmək üçün plitkalar verilir. Yəni, orada bilirsiniz ki, Qobustan həbsxanasında iki aydan bir ərzaq qəbul olunur. Talib Bağırova plitka verir və Talib Bağırov yeməyini, yəni biz göndərdiyimiz yeməklər bitəndən sonra yeməyini tefal çaydan da bişirir. Yəni, tefal çaydan da bişirilən yemək nə olar? Yəni, yəqin ki, yaxşı şərait bunu nəzərdə tuturlar ki, tefal çaydan da yemək pişirməyi öyrənir burada Hacı Talib. Bir də ki, Zümrüt xanım bayaq vurğuladı, Talib Bağırov da əvvəlki zənglərində də demişdi ki, biz Nardaran hadisəsində birbaşa şahid olduq, iki əməkdaşlarını öldürdülər, atdılar bizim dindarların üstünə. Gəncə hadisəsində də yenidən şahid olduq, onu dolayısı ilə əməkdaşlarını öldürüb, atdılar yenidən dindarların üstünə. Və dedim, mən bildirirəm ki, yenidən Avtandili öldürəcəklər, bu məsələlərində atacaqlar. Biz dindarların üstünə. İndi yenidən Zümrüt xanıma üçün araşdırma aparılır. Yəqin ki, bu fikirlərindən agah olublar ki, bunlar belə bir
araşdırmaya başlayıblar. Bir də bəzi insanlar, yəni mənim eşitdiyimə görə bəzi insanlar belə bir fikirdədirlər ki, Mehman Hüseynov azılığa başladı, yəni öz azadlığı üçün azılığa başladı. Taliyi tanımayanlar da əlbəttə ki, bu fikirdə olanlar. Taliyi də azadlığı üçün azılıq aksiyasına başlayıb. Tali məhkəməsində iştirak edənlər bilir ki, yəni o demişdi ki, ölüm hökmü belə olsa, mən ölüm hökmünə gülə-gülə gedərəm. Qoy görsünlər ki, Azərbaycanda yəni belə oğlanlar da var ki, ölümün üzünə gülə-gülə. Yəni bu insan əgər azadlığını istəyirsə, bu azılığı çoxdan eləyərdi. Yoxsa Mehman Hüseynovdan sonra Tali bu fikirə gəldi. Mehman Hüseynov tək fərdi şəxsi, öz azadlığı üçün bəli, Axın Talib Bağırov tək özü üçün indiyə kimi heç nə eləməyib, heç nə çalışmayıb, onunla bərabər nə qədər insanlar həbs olub. Talib Bağırov, o demək deyil ki, özü həbsdən çıxacaq, digərləri qalacaq, o fikirdə olan insandır. Hər vaxtınız xeyir, hürmətli toplantıda bir iştirakçıları. Özünü təqdim edən xahiş edir. Sərxani Sevinç, Gəncə şəhərindən gəlmişəm. Buyurun. Sərxani ağanın yoldaşıyam. Nəzərinizə çatdırım ki, 2018-ci ilin iyun ayının 3-də Gəncədə sabit icra başçısı Elmar Vəliyevin güllələnməsi hadisəsindən sonra qətlə yetirilən həyat yoldaşım mərhum Ağa Sərxaninin nəşi 7-ci aydır ki, aləmizə təhvil verilmək. Xatırladıram ki, yoldaşım 3 il 2018-ci ildə şəhər icra başçısı Elmar Vəliyev güllələnəndə ümumiyyətlə ölkədə olmayıb. Halbuki onun başçıya sui-qəsdin təşkilində və iştirakında şübhəli bilərək qətlə yetirilir. Mənim həyat yoldaşım 1970-ci il təvəllüdlü Sərxani Ağa Hüseyn oğlu 24 il 2018-ci il tarixində Daxili İşlər Nazirliyinin keçirdiyi mənə məlum olmayan əməliyyatda öldürülmüşdür. Məlumatda izlədiyim, mətbuatdan izlədiyim məlumatlara görə o keçirilmiş əməliyyat zamanı hansı isə aslanlar qrupu tərəfindən qətlə yetirilmişdir. Bu barədə mən 26 iyul tarixində internet saytlarında xəbər tutdum. Qeyd edim ki, Gəncədə məlum hadisələr baş verdikdən sonra dindar şəxslərin 10 iyulda şəhərdə toplantı keçirilməsi barədə məlumatlar gətirdi. Yoldaşım dindadır və bu hadisələrdən uzaq olmasın, olsun deyə iyul ayının 9-unda Bakı şəhərinə gəlmişdir. Bakıya gəlməyinin yeganə səbəbi Gəncədə qarışıq olan hadisələrdən uzaq olmağı idi. Yoldaşımın ölümü barədə məlumatı aldıqdan sonra elə 26 iyul tarixində Gəncə şəhər Kəpəz polis şöbəsinə və Kəpəz prokurorluğuna getdim. Lakin mən heç bir məlumat ala bilmədim və məni heç kim qəbul etmədi. 27 iyul 2018-ci il tarixində Bakı şəhərinə gələrək Daxili İşlər Nazirliyində və Baş Prokurorluqda Ağır Cinayətlərə Dair İstintaq İdarəsində oldum. Lakin həyat yoldaşımın qətlə yetirilməsi ilə bağlı heç bir cavab ala bilmədim. Baş Prokurorluqda hadisənin sulutata arəzisində olduğu deyildi. Ağır Cinayətlərə Dair İstintaq İdarəsində mənə idarənin rəisi olduğu dedikləri adını bilmədiyim bir şəxslə telefonla əlaqələndirdilər və mənə get Gəncəyə gözlə, müstəntiqlər araşdırır, sizə məlumat veriləcək dedikdən sonra mən Gəncəyə qayıtdım. Gəncəyə qayıtdıqdan bir neçə gün sonra yenidən mən heç bir məlumat verilmədiyinə görə təkrar Bakıya gələrək Daxili İşlər Nazirliyində Baş Prokurorluqda 2 avqust tarixində Sultəpə Polis İdarəsində oldum. Orada mən hadisənin Sultəpə arəzisində olmadığını Binəqədi rayonuna prokurorluğunda Asif Ağun müstəntiqdən məlumat ala bildiyimi dedilər. 3 avqust 2018-ci il tarixində Binəqədi rayon prokurorluğunda Asif Ağun müstəntiqin yanında oldum. Məndən ifadə alındı, müstəntiq yoldaşımın paltarlarını mənə verərək ona aid olan 2 telefonu da 2 ay sonra müraciət edərək ala biləcəyimi, cəsədi almaq üçün Binəqədi rayon morguna getməli olduğumu dedim. Mənə bundan başqa hər hansı bir məlumat verilmədi. Elə həmin gün, yəni 3 avqust 2018-ci il tarixdə Binəqədi rayon morgunda ölüm şahadətnaməsini aldım. Mənə oradan Kəpəz rayon polis şöbəsinin əməkdaşlarının 30 iyul 2018-ci il tarixdə
axşam saat 10 radələrində cəsədi təhvil alaraq aparıldığı bildirildi. Mənim məlumatım və ya iştirakım olmadan cəsədin nəyə görə başqa şəxsə verildiyini soruşduqda mənə yenə də doğru düzgün bir cavab verilmədi. Məlum edim ki, Kəpəz rayon polis şöbəsinin Kəpəz rayon prokurorluğunda Gəncə şəhər icra hakimiyyətlərinə müraciət etmişəm. Məni qəbul edən və mənə hər hansı cavab verən olmadı. Ardıcıl şifahi müraciətlərimdən sonra 15 avqust 2018-ci il tarixində axşam saat 19 radələrində evə gələrək məni polis idarəsinə aparıblar. Mənə baş vermiş hadisə barəsində yoldaşımın günahının nədən ibarət olduğuna dair heç bir məlumat verilmədən, bütün bunlara bağlı mənə heç bir rəsmi cavab verilmədən yoldaşımın cəsədindən imtina etməyimi tələb ediblər. Lakin mən bu tələbi qəbul etməmişəm. Bir müddət sonra Daxil İşlər Nazirliyinin poçt qutusuna məktub və ərizə salmışam. Oktyabr ayında Daxil İşlər Nazirliyində məni Aygün Adlı xanım qəbul edib, dinləyib, əlaqə telefonu alaraq sizlə əlaqə saxlayacağıq, dedi. Və bu günə qədər heç bir nəticə ala bilməmişəm. Bütün bunlara baxmayaraq, mən sona qədər bu işin arxasınıza gedəcəm. Bax, ədalət yerini tapanacaq, yoluma davam edəcəm. Mənə səbr edin. Və mən burada yəni Müsəlman Milli Hərəkatının fəalları da iştirak edirlər və qəti surətdə bildirirlər ki, bu bəyanatın Müsəlman Milli Hərəkatı təşkilatı ilə heç bir əlaqəsi yoxdur. Saxtadır. Necə ki, o gəncə hadisələrində saxta mənbələrdən yəni çağırışlar olmuşdu. Ona görə də belə saxta məlumatlara uymamalı. Hər hansı bir məsələni Müsəlman Birliyi Hərəkatının bu günlərin fəaliyyətdə olan o üzvləri və onun məsullarından soruşmaq lazımdır. Yəni bu bəyanatı rəsmi surətdə deyirdik ki, belə bir təkzib olunur, belə bir bəyanat yoxdur. Sağ olun. Sizə özü təqdim edeyim və işgəncə hallarla bağlı 2-3 dəqiqə deyim ki. Qardaşım İbrahim Turan, yəni məlum məsələlər başlamışdı 2017-ci ilin may ayında tərtəbdə və məlumatlara görə orada 1000 nəfərdən çox adam aparılmışdı. Amma sonradan məlum oldu ki, 8 nəfər öldürülüb, hələ ki bizə məlumdur. 24-25 nəfər isə hal-hazırda həbsdədir. Gəncədən gedirdi sonra? Bəli, tərtərdə olub, Gəncədə gedirdi məhkəmə. 9 ay burada MTN-də saxlanılmışdı, işgəncələr olunmuşdu burada. Şəxsən qardaşımın öz dediklərinə görə, öz danışdığım deyəcəm. Orada güclü işgəncələr olub, yəni ağla gəlməyəcək dərəcədə işgəncələr olub. Onları suyun içində toka veriblər, soyuq bir yerdə saxlayıblar, çarpıxa çəkiblər, əyaqlarından asıblar, eləmədikləri bir işləri boyuna alsın deyənə. Güclü işgəncə, işgəncə zamanı 3-4 nəfər öldürülür. Mənim qardaşım isə komaya düşüb. Və bu işgəncə faktları heç bir yerdə təsdiqlənmir. Biz bir çox yerlərdə oldu, orada dedilər ki, burada işgəncə olmuyor. Bizə köməkli kimi dedilər, verin, məhkəmə 9 ildən 20 ilə kimi iş kəsmişdi məhbuslara. Mənim qardaşıma 9 il iş verirlər. Bir dəfə dedilər, verin, bəs apellyasiya məhkəməsində bağlayacaq. Biz verdik gəncə apellyasiya məhkəməsi baxdı işə, olduğu kimi qərarı qüvvədə saxladı. Və yenidən çağırıblar, yenə bildir çağırırlar. Biz getmədik, yəni çağırmışlar hərbi prokurorluğa dünən üçün. Atamı mən qormadım getməyə, çünki orada çox vədlər verirlər. Əslində, elə işi düzüb boşanırlar özləri deyil. Ötəzdən vəd verirlər ki, deyilmə, apellyasiya məhkəməsində işi baxacaq. Amma yenə də biz inanmırıq ki, bu işə ədalətli şəkildə baxsınlar. Çünki baxsaydılar artıq 2 il. Siz aydınlığım üçün olsun, deyirsiniz ki, onların boynuna qoymaq, onlara işgəncə verir. Nəyi boynlarına qoymaq istəyirlər? Vətənə xəyanət ediblər, güya erməni tərəfə, əksi tərəfə işləyiblər. Ermənilərlə bura gəlib gedib, bunları görə bunları gətiriblər, aparıblar və yaxud da ki, əsgərləri bunlar aparıb satıblar. Belə bir ifadələr vermək üçün məcbur işgəncə ediblər bunlara. Biz qısas sual da verin. Yəni siz öz qardaşınız barəsində olanı danışırsınız, yoxsa Ümumiyyətlə işgəncə hamısına olub. Yəni bizim dərdimiz hamımızda eynidir. Yəni bunu ayırmaq istəmirəm mən. Çünki hamısına işgəncə olub, hamısı eyni maddələr. Əlavə olaraq Vətənə xəyanət maddəsindən əlavə, 274-dən əlavə, hərəsinin üzərində 12, 13, 14 maddə qoyurlar. Qardaşınızın adı? Qardaşımın adı İbrahimli Turan Marifov.
Amma söhbət təkcə sizin qardaşınızdan getmir, yəni sizin dediyiniz kimi. Bəli, burada çox insanlardan gedir. Amma gələ bilmir, yəni rayon yerlərindən gələ bilmirlər və yaxud da ki, gəliblər. Başa düşürük. Və üzr istəyirəm, bu cür son dövrlər bu açıqlamalar ki, olur ya, artıq yavaş-yavaş. Buna qədər sizi yəqin ki, çıxa bilmirdi. Bundan sonra təzyiqlər artıq mı sizə var? Xeyr, bizə təzyiqlər artıq sadəcə olaraq çağırırlar, hərbi prokurorluğa çağırırlar ki, yəni belə deyək, o belə başa düşürəm ki, deyək, heç bir mətbuata çıxmayırsınız, biz özümüz bu işləri həll edəcəyik, amma nəticədə... İndiyə gedər, niyə edər? Bəli, indiyə kimi etmirlərsə, biz onlara təbii ki, inanmırıq. Aydın da. Açıq yaradır. Yox, mən demirəm. Mən dedim, yara durur da, yəni deməsəyəm. Zəhmət olmasa bizə baxın, özünüzü də təqdim edin. Babayev Nərman Rəhmanov. Biləsi var Aydın Hanım. 92-ci ildə bir qardaşım, bir qardaşım, bir qardaşım, bir qardaşım, Azərbaycan müstəqilliyini vurdu. Bütün yerlərə, bütün yerlərə gelmişəm. Mən hara telegram vurdum, mənim telegramım cavab Bərdə Korpusundan gəlir. Nazirlik olsun, müdafiə nazirliyinə, bütün yerlərə, yer qalıb getmişəm. Heç bir şeyə baxan olmayıb. Oğluma da 15 kişi göstərirlər. O da apelasiya edilən məhkəməsində verir, orada təmin olunacaq. Gittim orada apelasiya məhkəməsində. Bir talış vəkil var idi, onu örgədirdi, talış var idi, Yalçın Tavirzadə. Milliyyət çəkməyin heç dərdir. Örgədirdilər ki, onu dur bunların üzünə də. Baxırda, mənim oğlum biz talışdığında başa düşürmüş, ona cavab qaytara bilmək talışdı. Azərbaycanca perivod eləyə bilmək. Bu oğluma dedilər ki, biz belə, Əzamil Abdullayev oğluma dedi ki, sənə ömürlük həbs verir. O sözlə görə onları təhqir elədik. Sonra dedi ki, elə vurursa, sən açıq razım. Sonra Azamın Abdullayev sözün geri götürdü. Çünki Tanrıverizadə dedi ki, bəli, məni bu ölkədir, dur uşaqların üzrünə. Neylə günahlandırır? Güvə ki, deyilən ki, biz Erməniyə işləmişik deyil. Onlar üçün danışır. Erməniyə işləmişik. Bəli, baxın, danışır. Oğlunuz harada həbs olunubdur, niyə həbs olunubdur? Mənim oğlum əvvəl adamda saldat olub, sonradan 3 ay qalmış, gelib gizirlik oxuyur. Sonra 130 saylı hərbi istəyə oradan göndərdilər, orada qulluq edirlər. Hara göndərdilər? 130 saylı hərbi istəyə. Sonra da oradan pervod elədilər 700 saylı hərbi istəyə. Bir həftədə, ayın 22-sindən 29-una kimi. Dedilər, görüntülər var. Neçə gibi o tərtədə özür istəyirəm? Bir həftə oldu, bir həftə. Bir həftədən sonra o? Tutuldu, bəli, bir həftədən sonra. 22-sindən ki, mən neçə dəfə demişəm, görüntünü görsək, şəxsən mənim oğlumu azalıq meydanında güllərləyəcəm, hər bu vətənə xəyanət edirsin. Bunu hər yerdə demişəm, necə dəfəsə çəkmiş olur, çəkişələr demişəm.